Dünyaya bizim gənclərimizin texnologiya sahəsində ən yaxşılarını edə biləcəyini göstərmək istəyirik. Bu fikirləri Bakıda keçiriləcək Teknofest Aerokosmik və Texnologiya Festivali ilə bağlı mətbuat konferansından sonra Teknofest Müşahidə Şurasının sədri Səlcuq Bayraqdar səsləndirib. Azərbaycanda ilk dəfə keçiriləcək tədbir 26-29 may tarixlərində Dənizkənarı Bulvarda baş tutacaq. Festival çərçivəsində Türk və Azərbaycanlı pilotların təqdimatında aviaşou, yarış və müsabiqələrin möhtəşəm final mərhələləri, sərgilər, əyləncəli attraksiyonların keçirilməsi nəzərdə tutulub. Teknofest Azərbaycan Festivalı ölkəmizdə robotexnika, yaşıl texnologiyalar, aqrar texnologiyalar, pilotsuz uçuş aparatları, həvəskar peyk modelləşdirilməsi, sosial yönümlü texnologiyalar, Smart Qarabağ Hakatonu, Sail Planer, Baku Skills, Rocket League oyunu üzrə Avropa Kuboku daxil olmaqla 10 müsabiqə üzrə keçiriləcək. Teknofestin kalbi olan bu teknoloji yarışmalarına çağrıda bulunmak gerekiyor. O maksatla bu etkinliği düzenledik ve bu yarışmaların her biri geleceğin trendleri alanlarında konular. Hayatımızdaki en büyük dönüşüm rüzgarı da bu yüksek teknoloji üzerinden geliyor. Bu rüzgara dünyada estirenler var, bir de bu rüzgara maruz kalanlar var. Bizler bu rüzgara maruz kalanlardan olursak asla işte Karabağ'da olduğu gibi topraklarımızı geri alacak teknolojiye sahip olamayız veya müreffeh olamayız. O yüzden bu hakkak bu teknoloji rüzgarını estirenlerden olmak durumundayız. Dünyayı teknolojiler dönüştürüyor ve teknolojileri, yeni teknolojileri gençler geliştiriyor. Biz gençlerimizi erken yaştan itibaren proje odaklı çalışmaya, takım çalışması yapmaya, araştırmaya, geliştirmeye, üretmeye yönlendirebilirsek bizim gençlerimiz de dünya gençliğiyle yarışacak ve inanıyorum ki dünyanın önünde de olacaklar. Ve yine birbirinden yenilikçi, yaratıcı girişimler yatırımcılarla buluşacak. Geçtiğimiz yıllarda başarılı girişimler işlerini büyütme imkanına da sahip oldular Teknofest sonrasında. İnanıyorum ki Bakü'de de benzer bir neticeyi elde edeceğiz. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin təşkilatçılığı ilə baş tutacaq Teknofest Azərbaycan Festivalı gənclərin kütləvi olaraq elmə, texnologiyalara, innovasiyalara olan marağının artırılması üçün təkanverici qüvvə olacaq. Bunu Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyev sözü gedən mərasimlə bağlı keçirilən mətbuat konfransında deyib. O həmçinin qeyd edib ki, gələcək illərdə Smart Qarabağ Hakatonu Qarabağın bütün bölgələrində, o cümlədən Şuşada da keçirilə bilər. Smart Qarabağ Hakatonunun da keçirilməsi məhz burada gənclərimizin yeni həlləri ilə, yeni texnoloji ideyaları ilə, təklifləri ilə bir araya gəlib bu prosesdə bilavasitə iştirak etmələrini təmin etmək. Yarışma bildiyiniz kimi iki müstəvidə keçəcək, fiziki olaraq Bakı şəhərində keçəcək, virtual olaraq dünyanın bütün yerlərindən bu yarışmaya qatılacaq insanlar olacaq. Gələcək illərdə biz düşünürük ki, Qarabağın bütün bölgələrində o cəmlədən də Şuşada da yarışmanı keçirdə bilərik. Festivalda iştirak etmək istəyənlər komandalarını qurub 17 fevrala qədər teknofest.az saytında qeydiyyatdan keçə bilərlər. Qeyd edək ki, festival 2018-ci ildən etibarən qardaş ölkənin 60-dan çox dövlət qurumu, ali məktəbi və özəl şirkətinin tərəfdaşlığı ilə hər il keçirilir. Bu il isə ilk dəfədir ki, Türkiyə xaricində, Azərbaycanda təşkil olunacaq.